İdman xəbərlərini təqdim edirik. Gənclər və İdman Nazirliyi ilin yekunlarına həsr olunan tədbir keçirib. Bədən Tərbiyəsi və İdman Akademiyasında idman sahəsi üzrə 2019-cu ilin ən yaxşıları açılanıb. Ən yaxşılar sırasında ATV kanalda var. Dövlət himninin səsləndirilməsi ilə başlayan mərasim video çarxı nümayişi ilə davam etdi. Ardınca Gənclər və İdman Naziri Azad Rəhimov açılış sözü ilə çıxış edərək 2019-cu ilin Azərbaycan idmanı tarixində xüsusi yer tutacağını bildirdi. İlin yekunlarına əsasən il ərzində 775 medal qazanılması barədə məlumat verildi. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə də ilin Azərbaycan idmanı üçün uğurlu alandığını söylədi. O, bütün idmançıların qarşıdan gələn Tokyo 2020 yay Olimpiya oyunlarına səylə hazırlaşdıqlarını vurguladı. Ardınca ilin ən yaxşılarının mükafatlandırılmasına start verildi. İlin məşqçiləri kimi Ziyad Xəlfəyev, Rəşad Əhmədov, Əkbər Muradov təltif edildi. Ən yaxşı hakim nominasiyasında Emin Qurbanəliyev, Faris Hüseynov, Asif Şirəliyev mükafatlandırıldı. İdman yarışlarının yüksək səviyyədə təşkili və keçirilməsinə görə Gimnastika Federasiyası fərqləndi. Judo Federasiyası ilin ən yaxşı federasiyası seçildi. İlin yekunlarına görə ən yaxşı komanda şahmat üzrə qadınlardan ibarət yığma oldu. Tofiq Babanlı ilin fəal veteranı kimi diploma layiq görüldü. İlin ən yaxşı idman televiziya xəbərləri kanalı kimi Azad Azərbaycan televiziyası.